Hər vaxtınız xeyir olsun uşaqlar. Həftənin cümə axşamıdır və Facebookdan gələn sualları mən səsləndirəcəm, siz isə cavab verəcəksiniz öz növbənizdən. Pərviz Zalı belə bir sual ünvanlayıb, sual Renata ünvanlanıb. Əvvəla hamınıza salam söyləyirəm. Sualım Namiqədir, yəni yeni bir qrup yaradacaqsınız. Əvvəlcə Namiqə sual ünvanlayıb, daha sonra küsalsa Renatadır. Renat, səni də dəstəkləyirəm, Fatimə kimisi ilə sevgili olmadın. Sual yox, fikir idi bu. Əvvəlcə Namiq o cavab versin, daha sonra Renat. Buyur Namiq. Ümumiyyətlə, bu qrup barəsində mən açıqlama vermişdim. Qrup yaranmışdı ki, mehribançılığı hamını dəvət ilə və fermada mehribançılıq yaransın. Və əksinə oldu, mehribançılığı dağıtdılar və bundan sonra o qrupa ehtiyac yoxdur mənim. Renat, sən də dəstəkləyirəm, Fatimə kimisi ilə sevgili olmadın. İlk olaraq sizi salamlayıram, tamaşaçılar salamlayıram. Pərviz, mən də buradan çoxlu salam göndərirəm. Çox sağ olsun yazdığına görə uzun müddəti, yəni yaxın bildiyim insanlardan nəsə bir şey gözləyirdim. Qaldı ki, fikrinə, yəni elə düşünürsə, yenə də öz subyektiv fikirdir. Çox sağ olsun. Fatiməyə növbəti fikirlər ünvanlanıb, xanım İlham qızı yazır ki, salamlayıram hamısını, sözüm Fatiməyədir. Fatimə, sən deyirsən ki, nərminə istənilməyən yerdə necə qala bilirsən? Əksinə, orada nərmini yox, səni istəmirlər. Biraz gözün açıq olsun da, bir də ki, biraz xanımlığın olsun, hörmət eləməyi bacar. Fatimə? Tamaşaçını salamlayıram. Demək istəyirəm ki, istənməyən yer olsaydı, əgər məni istəməsəydilər, yazıb göndərərdilər. Demək ki, istəyirlər ki, hələ ki, buradayam. Hörmətə qalanda isə hər kəsə layiq olduğunca hörmətini qoyuram. Səbuhiyyə belə bir fikir ünvanlanıb, sualı yox. Çox sakitsiz, bu qorxuludur. Ramin adlı. Raminlikli tamaşaçı yazır bunu. Nə demək istəyirsiniz? Çox sakitsiz. Təbiətim belədir. Yəni, bu qorxutmalı deyil. Xeyr, əslə. Növbəti fikir isə Namiqə səslənib. Namiq, Ləman Əskərova belə yazır. Namiq, gəl yarım ol, sevdalım ol, sultanım ol, dərdlərimin dərmanı ol. Yenə döşdürmüşsün. Hər cayım. Valla tamaşasını salamlayıram, amma bir insanı görməmiş, onun necə yarı, fərmanı, dərdlərinin dərmanı olmaq olar. Məncə Mələk xanımın əlinə keçmiş. Sizlərinə hörmətim var, çox sağ olsun. Ləman xanım eşitdi. Ləman xanımla bərabər sizi sevən bütün tamaşaçılar eşitdi bu fikirləri. Yəni, deyirsiniz ki, sevirsənsə, ürəkli olmalısan, cəsarətli olmalısan, belə? Davam edirik, Emilaya belə bir sual ünvanlanıb, Jalə, Jalə yazır. Minarə xanım, arada söz gəzdirməkdən bezmədin, arxası ilə danışmadığın adam yoxdur firmada. Çox ayıb olsun, yaşına uyğun deyil. Tamaşaçını salamlayıram. Bilmirəm, efirə necə gedir. Mən heç kim arxasına danışmıram. Deyirəm sözü, sonra da ola bilər ki, əsəbdən kimləsə bölüşə bilərəm. Bu da qeybət sayılmır. Burada qaldıqda onda hamı qeybət qılır. Çünki insan əsəbləşəndə kimləsə dərd sirdaşı olursa, bölüşürsə, o qeybətdir. Tamaşaçının subyektiv fikridir. Hörmətdən yanaşıram. Növbəti sualsa Nəriminə ünvanlanıb. Elmil Arifoğlu. Keçmiş iştirakçı yazır ki, sözüm Nəriminədir. Nərimin, bir dənə hə denən gəlim yenidən firmaya. Maraqlı cütlü olar bizdən. Nərimin, mən sənə hə deyirəm, gəl firmada başımızı qazın. Çətini firmaya gəlinə qədər. Elminin simasında da bütün sosial şəbəkəyədə yerləşən dostlarını salamlayıram. İzləsinlər firmanı. Renatla davam eləyəcək, Əbülfəz Dadaşov yazır ki, salam olsun bütün firma iştirakçılarına, hamınızı Bakının Türkan kəndindən salamlayıram. Dəstəklədiyim iştirakçı Renatdır. Renat, sən qardaşsan, belə də davam elə. Firmada Mila və Nərmin çıxsa, firmada sakitlik olar, dava olmaz. Salamlayıram tamaşaçını. Bəlkə də tanıyıram, bəlkə də tanımıram. Yəni, Türkan kəndindən, çünki iş yerim olub orada. Yenə də çox sağ olsun fikirlərinə görə. Diqqətinə görə də minnətdarım. Mila və Nərmin firmadan çıxsa sakitliyi olar, Həmidə? Mila çıxsa yaxşı olar, həqiqətən. Son vaxtlarda heç ulduzlarımız barışmır. Nərmin xanımdakı Nərmində də bir şey olan kimi uzadır sözü, nə bilim, bir dənə o xasiyyəti pisdir. Qalan xasiyyətləri də super. Davam edirik.
İsrail İska Yolçuyev yazır ki, salam firma, mən sizi Rusiyanın Domodedova şəhərindən salamlayıram. Birinci növbədə vətənim Azərbaycana salam. Mən sizə baxa bilmirəm, amma sizə arzu edərdim ki, mən də orada olum, internet vasitəsilə izləyirəm, mütləq oxuyun. Təşəkkür edirik tamaşaçımıza. İstəyirsiniz, siz də öz növbənizə təşəkkür edə bilərsiniz ki, siz onun üçün maraqlısınız ki, sizi daimi izləyir. Salında xaricdə yaşayan bütün azərbaycanlıları salamlayıram. Davam edirik biz də salamlara qoşulur. Təşəkkür edirik ki, bizi izləyirlər vətəndən kənarda olsalar da. Dəlisov Ürək Fatiməyə belə bir sual ünvanlayıb. Firma iştirakçılarına salam. Fatimə xanım, indiyə kimi sevdiyiniz olub, xaric SMS-imi mesajımı oxuyun. Oxuduq. Tamaşaçını salamlayıram. Demək istəyərdim ki, olub, o da olub deyəndə ki, yəni ki 16-17 yaşlarıma təsadüf edir. Uşaq vaxtlar 11-ci sinif belə, 10-cu sinif. Növbəti fikir isə Aysel Ağayeva tərəfindən yazılıb. Həmidəyə deyin ki, elin gözü tərəzidir. Az yaltaqlıq etsin, qırağdan heç də yaxşı görünmür. Bir də sözüm Namiqədir. Namiq, Həmidəyə biraz ayrı işlər də versin də, elə yemək bişirməyi ona verirsiniz. Ən asan iş, qoy biraz çətin iş görsün, o bir iştirakçıları niyə Həmidəyə səbəb olmaqlarını görsün. Görsün ki, bu qısqançılıq deyil, haqsızlıq olduğuna görə iştirakçılar aqressiv münasibət bildirirlər. Bir də sualını oxusa sevinərim, artıq səsləndirdi Aysel. Cavabı, əvvəlcə Namiq versin ki, Namiq haqsızlıq edir iş bölgüsündə, daha sonra Həmidə sözünü deyər. Buyur. Çətinin qırağdan göründüyü kimi, amma əslində ən çətin iş burada yeməkdə olmaqdır. Çünki 12 nəfərin qarını doyundurmaq, həftənin axırına kimi o ərzağı çatdırmaq və hamı işdir, hərəkət edir, istərsəmə istirahat edir. Amma o istiyin altında odun peçin qırağında qalır, istidən pişə-pişə o əziyyət çəkib yeməyə pişirir. Ən çətin iş yeməkdir burada. Həmidə, siz kimi yaltaqlıq edirsiniz? Aysel Ağayeva bu filmi niyə belə fikirləşir, niyə belə fikirə düşüb? Mən ilk öncə tamaşaçını salamlayıram. Mən burada heç kimi yaltaqlıq eləmirəm. Bu bir, ikincisi də ki, yemək barəsində Namiq vurguladı. Sağ olsun, həqiqətən də burada ən çətin iş yemək pişirməkdir. Çünki odunu biz gətirməliyik, isti peçin yanında durmaq. Döyüş hamıya asan gəlir qıraqdan, həqiqətən. Gəlsin bir həftə bizlə qalsın, görək necə olur. Nərmin, sizcə ən çətin iş yemək pişirməkdir fermada? Əlbəttə ki, çünki bizdə ərzaq həftəli verilir. Biz o ərzaq 2 günə, 3 günə əlimizdə nədir ki, bitirə bilərik. Amma biz BD-də, həmdə xamdə ərzaq olanda və yaxud da məndə və yaxud da hər hansı bir məhsuldar şəxsə veriləndə ərzaq verilmək baxımından dedim. O şəxs məsuliyyəti daşıyır, yəni bir həftə ərzində 12 nəfər arasında bərabər bölünməlidir. Çox məsuliyyətli bir işdir. Fatiməyə sual və fikirlər ünvanlanıb, Ofeliya Cəfərova niki ilə yazır və mətində belə yazılır ki, salam, mənim adım Afakdır. Mən firma verilişinə baxıram, əsəbləşirəm, mən əsəb xəstəliyinə tutulmuşam. Axı, bu nə deməkdir? Oradakı qızlar öz hərəkətlərinə fikir versinlər. Biz baxırıq, əsəbləşirik. Fatimə xanımdan heç xoşum gəlmir. Belə bir məsəl var ki, dağdan gəlib bağdakını qovur, hamıdan kiçikdir, öz yerini bilsin. Tamaşaçıların gözü tərəzidir. Biz kimin necə insan olduğunu bilirik. Sizə baxıram. Özüm utanıram və Həmidə xanımdan ümumiyyətlə xoşum gəlmir. Sağ olun, Afaq Lənkərandan. Tamaşaçı baxmaq istəyir, sadəcə olaraq fikrini deyir ki, bax, bunlara görə baxmaq istəmirəm, indi də siz öz fikirlərinizi söyləyin. Fatimə, buyur. Tamaşaçını təkrar salamlayıram. Əgər hansı hərəkət ona xoş deyilsə, bildirsin, o hərəkəti yığışdırarıq. Həmidə? Heç bir sözüm yoxdur, Fatimə xanım vurguladı. Qatılırsınız onu. Namiqə belə bir sual ünvanlanır. Jalə, Jalə. Salam, firmaçılar. Namiq, bəzən idarəçiliyi aşırsan. Sanki orada hamı baxça uşağı, sənsə müdürsən. Səsini ucaltma, əks cavab ala bilməkdən qorxmursan. Qızlara sualım var. Qızlar, Həmidəni oğlanlarla yaxındır deyə qısqanırsınız. Namiq belə düşünür ki, qısqanırsınız. Əvvəlcə Namiq cavab versin, sonra Həmidə. Deməli, əgər orada qırağdan elə görürsən, deməli, həqiqətən də burada baxça şəraiti yaranıb ki, mən də ərimdə elə bir şey eləmişim. Yəni, bunu iştirakçılar yaradır, siz də buna məcbursunuz. Qaldı ki, kimdənsə əks cavab, mən o şəraitdə burada heç kimə yaradmamışam ki, kimdənsə də danışmamışam ki, kimsə mənə əks cavab versin. İştirakçılar burada baxışa şəraiti yaradıblar, siz də məcbur olursunuz ki, onlarla belə davranasınız. Qıraqdan elə görsənəmsə, yəqin ki, elətdir. Həmidə ilə bağlı isə deyilir ki, qızlar Həmidəni oğlanlarla yaxındır deyə qısqanırsınız, Namiq belə düşünür ki, qısqanırsınız. Belə bir fikir idi. Davam edirik biz.
Günəş günəş yazır, Namiq üçün sual ünvanlayıb. Sualım belə olacaq. Namiq idarəçi olanda nə olur ki, adam iş görmür, sən hey əlində çubuq insanlarla əmir kimi danışırsan. Vallah, Allah versin Pərvizə, Amidə, onların idarəçiliyinə çata bilmirsiniz. Onlar sizin kimi göylə getmirdilər, insanlarla çubuqla danışmırdılar. Nərmini də dəstəkləyirəm, onunla işiniz olmasın, uğurlar hamısına. Bu sualı məncə iştirakçılara vermək istəyirəm. Mən idarəçi olan vaxtdan, idarəçi olduğum zamanda kiminlə əmirdə danışmışamsa, xahiş edirəm, biri dinləsin. İndi cavab verəcəklər. Fəxri Cəfərli də Namiqə belə bir fikir ünvanlayıb. Salam, hamını salamlayıram. Namiq çubuğu stolun üstünə vurmaqla hörmətsizlik eləyir biz tamaşaçılara. Və belə bir fikir də var. Renat, buyur. Namiq idarəçi olub, çünki biz sıradan, yəni iştirakçılar kimi Namiq baş iştirakçı deyək də, idarəçi deyək. Çubuğu stolun üstünə vurub, burada elə bir fraqmentlə refrek edə bilər ki, o çubuğu pis mənada vura bilməz, indi zarafatla nəsə vurar, ya başqa bir şey, bu çubuq məsələsi. Qaldı ki, Əmrə, Namiqlə mənim aranda 4-5 yaş fərq var, amma bugünə qədər aramızda elə bir ümumiyyətlə iş cəhətdən incikliyi olmayıb. Qaldı ki, qızlara ümumiyyətlə olmayıb. Hansısa qızların hansısa işi bəyənməyəndə belə, bəyənməyəndə əmələndə kimsə ağırıyırsa, misal üçün qabı yumaq istəmirsə, başqa iş istəyirsə, onlarda da güzəşdə gedib. Heç mən, misal üçün, belə durub deməmişəm ki, bu işi istəmirəm yanında. Həmişə də Namiqin bir sözü var, yəni öz ləhcəsindən həmişə kimə yaxınlaşır, başıva dönüm sözünü. Aramızda elə bir şeydən ümumiyyətlə incikliyi olmayıb. Ümumiyyətlə, o səhnəni xatırlayırsa, o çubuğun masaya vurulmasını kim xatırlayır? İclas idi məncə. İclasda zarafat arası oldu. Mən təxmini belə xatırlayım. Çünki elə bir şey olub, stola vurdu, o zarafat arasında vurdu. Amma heç bir qıza ya bəyə, Renatın sözlərinə mən də qoşuluram. Çünki məndə çox vaxt canım ağrır, mən yaxınlaşmışam Namiqə. Namiq deyib ki, yaxşı bu işi görmə, bu işi gör. Yəni, doğrudan da başıva dönüm, nənzatla, yəni, mehriban danışır. Ola bilər əsəbi vaxtına tuş gəlibsə, hansısa iştirakçısı, məsələn ki, işini görməyibsə, o da danlaq almasın deyə həmin iştirakçının üstünə qışqırıbsa, bu hər bir evdə olur, yəni bunu böyütmək belə lazım deyil. O səhnədə tamaşaçıların gördüyü belə idi, bu tamaşa belə idi, mən sizə xatırladım. Məncə, hamınız bilirsiniz, undulası bir şey yoxdur. Həmin gün, ondan əvvəlki gündə iştirakçılar bir-biri ilə gərgin mübarizə aparırdılar, dava-dalaş eləyirdilər, işləri görmək istəmirdilər, misal göstərirdilər ki, filan kəs görmür, mən niyə görməliyəm? Bax, bu fikirlər səslənirdi. Namiq də həmin anda, həmin o çubuğu masaya vura-vura sizə izah eləyirdi. Namiq, buyur, biraz əvvəl söz demək istəyirin. Ola bilər, mən o çubuğu bəlkə də bilmirəm, tam dəqiq yadımda deyil həqiqətən. Vurmuşam, çünki mənim şey icaz aparanda, çünki burada heç bir iştirakçı deyə bilməz ki, həqiqətən də Namiq bizə qarşı hörmətsizlik edib, Namiq bizə qarşı laqeyd yanaşıb. Hər birinə ayrı-ayrılıqda həqiqətən kimin nə problemi olur, hamının problemi, öz problemi kimi qəbul edəmişəm. Buna hər kəs şahiddir. Və ən çox istəyirəm ki, mən sizə qoyduğum hörməti, sizlə necə tonda danışıramsa, sizlə mənimdən həmişə bu sözü təşkiləm, sizlə mən qoyduğum hörməti mənə qoyduq. Və ola bilər ki, orada kimsə sözümü kəsir, çünki ən çox istəndiyim şeydir həqiqətən də mənim ki, mən danışan yerdə kimsə sözümü kəssin, istər-istəməz idarəçi oldum olmadan fərqi yoxdur mənim xüsusiyyətim. Ola bilər, qırağdan orada danışıblar 3-4 nəfər, onu da bilmişəm ki, sakit olun, yəni necə tam dəqiq yadımda deyil həqiqətən. Ola bilər, əsəbi olmuşam, nə bilim. Buyurun, qısa bir cavab verim. Namiqin bugünə qədər nə qədər yaxşı hərəkətləri olub da, lap tutaq ki, əsəbi olub çubuqları vurub. Bu, bir dənə deyək ki, misal üçün, misal çəkəm, o səhv hərəkətdirsə, o səhv hərəkəti bütün yaxşı hərəkətlərini silir ki, bunu sual kimi Facebookda yazılır. Gəlin, elə bir şey, hər şəhə pis tərəfinə yaxınlaşmaq da, bir insanın milyon dənə səhv hərəkəti ola bilər, 5 dənə yaxşı hərəkəti ola bilər, gəlin o yaxşı hərəkətlə tutaq gedir. Nərmin? Cavab verəcəm. Deyəsən, Rinət vəkilliyə eləməyə başlayıb. Düzdür, Pəpi ilə Amidin həqiqətən də idarəçi ilə heç bir iştirakçı, yeni işlə çata bilməz. O ki, qaldı Namiqin deyirik, hörmətsizlik etməmişəm. Mən dəstəkləyirəm, həqiqətən hörmətsizlik etməyəm. Amma biraz laqeyd yanaşıbdır qrup yaratmağından. Fermə daxili seçkiliyi olmayıb. Hətta bulaq başında söhbətimiz olmuşdur. Fermə xarici seçkiliyi mən hiss eləmişəm. Bəlkə də mənə qarşı oldu, bilmirəm. Amma bir balaca hiss eləmişəm. O ki, qaldı çubuğu masanın üzərinə vurmaq. Bir balaca deməzdim, vurubdur. Niyə? Çünki bazar yaradırlar. Ağız deyilən qulağa işləmirdi. Orada hadisə mən haqq qazandırıram Namiqə. Tamaşaçı deyir ki, Pəpi ilə Amidə çata bilməz idarəçi. O baxımdan düz deyil. Çünki heç bir iştirakçı uzun müddət idarəçi olmayıbdır. Bizdə ən əsasən Pəpimiz idarəçi o 5 ay. İndi Namiqdə də inanmıram axıra qədər davam edəyə. İnanıram ki, nə vaxtsa idarəçi alınır. Mila üçün sual yox, yaxşı bir təklif var. Vüsal Rızazadə yazır ki, əvvəla hamını salamlayıram. Mila xanım, sizdən xoşum gəlir. Özüm subayam. Lənkəran şəhərinin Bəlləbur kəndində anadan olmuşam.
19.08.1987, yəni avqustun 19-unda 1987-ci ildə və ali təhsilliyəm. Hüquqşünasam, fikrim ciddidir, əgər razısınızsa. Tamaşaçını salamlayıram. Mən bura evlənməyə gəlməmişəm. Bu onun fikridir. Təşəkkürümü bildirirəm ki, yəni məni o gözü də görür. Təşəkkürümü bildirirəm. Sadəcə mənim evlənəcək vaxtımdır. Nə də ki, bu fikirlərə düşmək vaxtımdır. Hələ mənim vaxtım çox var. Düşəndə nəsə deyərəm. Hələ ki, o fikirlərdə deyiləm. Növbəti fikir isə Renat üçün səslənib. Vüqar Ruslan Şəki yazıb ki, Renat bezmədin sınmaqdan, yoxsa artıq adət eləmisən, öyrəşmisən? Salamlayıram tamaşaçını. Sırf nəyə görə deyir, başım çıxmır, hansı söhbətə görə deyir. Sizcə nəyə görə deyir? Yəqin ki, xanımlarımızda olan söhbətə görə deyir. Hansı xanımın? Bilmirəm, o söhbətə görə deyirsə, yəqin ki, ona görə deyirsə, o da artıq olub keçmiş bir şeydir, bitmiş bir şeydir. Nərmin? Xeyr, Fatimə xanımın. Artıq olub keçib. Növbəti fikir isə Aydan Əliyeva tərəfindən göndərilib bizə. Həm də sual var. Salam, axı niyə mənim SMS-lərimi oxumursunuz? Oxuyuruq Aydan xanım. Hər kəsi salamlayıram. Sözüm Nərminədir. Nərmin xanım, həqiqətən artıq ora üçün çox olmuşsan. Getmək vaxtında adi şeylərə görə dava dalaş salma. Həmidən Namiqlə məsafəli ol, yoxsa mənim ürəyim partlayacaq. Namiq, səni çox, çox istəyirəm. Xahiş qızlarla mehriban ol. Bir tanem. Oldu bir tane. Salamlayıram. Həm də uzaq dura biləcəksiniz Namiqdən? Yox, çünki xətim dünyalar qədər çox istəyirəm, həqiqətən. Asla vazgeçmirəm. Hətta. Hamını salamlayıram, sualımı səsləndirin, xahiş. Mila nə vaxta qədər onun bunun arasına qatacaqsan, Aydan Cəfərzadə yazır. Aydan xanımı salamlayıram. Aydan xanım, demək siz elə görürsünüzsə, nə deyim mən sizə? Mən heç kimin arasını qatmıram, heç kimin arasına girmirəm. Bilmirəm, baxırsınız, baxmırsınız. Mən ancaq sakitçilik istəyirəm bu firmada. Allah şükür də çalışıram ki, bu sakitçiliyi qoruyum. Qaldı ki, elə söhbətdə sözlərə mənə aid deyil. Mənim ünvanıma aid olmadığı sözlərə də mən cavab vermirəm. Bu qədər hörmətlə yanaşıram. Sizə təşəkkürümü bildirirəm, yekunlaşdırırıq.